Orada bir yol var uzakta, o yol bizim yolumuzdu. Dönmesek de varmasak da o yol bizim yolumuzdu. Bu vətən müharibə eləyərkən bütün kuvvələr hərbi nazirliyə kömək üçün toplaşmalıdır. Fağır bir prezident tapmışdınız, fağır bir aparat tapmışdınız. Sağdan da döşüyün, soldan da döşüyün. Kim eləyir bizə? Mən elə sanırım ki, azad bir demokratik cəmiyyət yaradır. Azərbaycan Respublikası Prezidentinin səlahiyyətlərini vicdanla... Ayaz Mütəllibovdan sonraki, Heydər Əliyevdən öncəki Azərbaycan Respublikasının ikinci prezidenti Əbülfəz Elçibəy. Ata tərəfdən soy kökü Şeyx Xoca Əliyə qədər uzanan Elçibəy 1938-ci ildə Ordubadda anadan olub. 1989-cu ildə o və daha 14 nəfər tərəfindən gizli iclasda qurulan Azərbaycan Xalq Cəbhəsinin ilk lideridir. Prezidentliyi dövründə bir çox ilklərə imza atmasına baxmayaraq, onun bəzi tamamlanmamış hədəfləri var idi. Bunlardan ən önəmlisi isə Azərbaycanın bütövləşməsi idi. Cənubda İran Respublikası tərkibindəki ərazi, qərbdə isə Ermənistan işğalındakı Dağlıq Qarabağ onu çox narahat edirdi. Dəfələrlə mən xahiş edirəm ki, bu cür toylarda yalnız bircə məsələdə ayaq üstə qalxmaq olar. O da, ya Qarabağı azad edib, onda deyərsiniz ki, Qarabağın şərəfinə, torpaqlarının şərəfinə, ya da Azərbaycanı birləşdirib deyərsiniz. Ki, ya birləşdirmirsə, ya birləşdirib, onun şərəfinə ayaq üstə durmaq olar, bütün vətən şərəfinə, millət şərəfinə ayağa durmaq olar. Qalan məsələlərdə şəxsiyyətlərin şərəfinə, şəxsiyyətlərin tərifinə ayaq üstə dursaq, biz özümüzü yırtılacaq, biz özümüz pis olacaq. 1992-ci ildə Azərbaycan Respublikasında ilk dəfə demokratik yolla prezident seçilən, nizami orduya keçilməsində ilk ciddi addımlar atan, ilk dəfə olaraq 30-a qədər siyasi partiya, 200-dən artıq ictimai birlik, 500-dən artıq mətbuat orqanı və informasiya vasitəsi qeydiyyata alan, hüquq mühafizə orqanlarında köklü islahatların başlanğıcını qoyan, ali və orta məktəblərə test üsulu ilə qəbulu təmin edən, latın əlifbasının keçidinə nail olan, Türkiyədəki ilk Azərbaycan səfirliyini təsis edən şəxs kimi tarixə adını yazdırır. Həmçinin iqtisadiyyat sahəsində bir sıra yeniliklər baş tutdu. Onun prezidentliyi dövründə bir ildə dövlət fonduna 1,5 ton qızıl və digər qiymətli metallar toplandı. Əvvəlki ilə nisbətən Milli Bankda valyuta ehtiyatı 100 dəfədən çox artaraq 156 milyon dollara çatdı. Azərbaycanın milli valyutası dövriyyəyə buraxıldı. Belarus rublunun 300% və Ukrayna kuponunun 700% dəyər itirməsinə baxmayaraq, manat uzun müddət rubulla müqayisədə öz başlanğıc 1:10 nisbətini qoruyub saxlamışdı. Beləliklə, prezident olduğu cəmi bir ildə Milli Məclisdə 118 qanun və 160 qərar qəbul edildi. Xalq tərəfindən Sovet Rusiyasının asılılığından uzaqlaşma artıq hiss edilirdi. Rəhbərlik etdiyi Azərbaycan Xalq Cəbhəsinin mitinglərində türkçülüyü təbliğ edən şüarlar bunun əsas səbəblərindən idi. Hər şey belə yaxşı gedərkən, 1991-ci ildə başlayıb və onun dövründə də davam edən Qarabağın hissə-hissə işğalı bütün bu islahatlara kölgə salırdı. Həmin dövrdə könüllü batalyon yaradıb Qarabağda vuruşmuş
və hətta döyüş əməliyyatlarında ciddi maliyyə dəstəyi vermiş, Qarabağ ərazisinin 52%-ni düşməndən azad edən korpus komandanı Sürət Hüseynov 1993-cü ildə Gəncədə dövlətə qarşı qiyam qaldırır. Bunun səbəbi isə xalq cəbhəsi ilə arasında baş verən ziddiyyətlər olmuşdu. Baş verən hadisə ölkədə qanlı vətəndaş müharibəsinə yol açacağından Elçibəy hakimiyyətdən çəkilərək həmin il doğma Kələki kəndinə gedir. Bir çoxlarının düşüncəsinə görə idarə etmə sistemindəki zəiflik, digər bir kəsimə görə isə xarici qüvvələrin ölkəyə mənfi təsiri Elçibəyin hakimiyyətinin qısa sürməsinə yol açdı. 1993-cü ildə Heydər Əliyev Azərbaycan Respublikasının növbəti prezidenti seçilir. Bu isə yeni bir dövrün başlanğıcı idi. Bugün uzun süren xəstəlikdən sonra keçmiş Azərbaycan prezidenti Xalq Cəbhəsi Partiyasının sədri Əlifəz Elçibəy vəfat etmişdir. Ona görə də dostum sənlə mən Necə ili qoymuşuq geridə İndi sən nə də mən qürurumu sənsə Deyilir bilirəm Yeah!